Hibrid avtomobillərin əhmiyəti bir neçə istiqamətdə izah edilir. İqtisadi, sosial, qanunilik baxımından bu məsələlərə diqqət yetirəndə bunu anlamaq olar. Aktual olan hibrid avtomobillərin elektrik avtomobillərinə tam keçid dövrü isə qısa vaxt deyil. Yəni hibrid avtomobillər dövrü hələ illərlə davam edəcək. Bir mənalı şəkildə alternativ enerji mənbələri üzərindən fəaliyyət göstərən avtomobillərin hələ geniş tətbiqi üçün müvafiq infrastruktur və müvafiq resurs bazası lazımi səviyyədə olmadığı üçün məhz hibrid avtomobillərin tətbiqinə üstünlük verir. Aparıcı şirkətlər və bu da təbii dir. Çünki düzdür, alternativ enerji ilə bağlı böyük investisiya layihələrinin aparıcı iqtisadi cəhətdən dövlətlərdə mövcud olmasına baxmayaraq amma e, digər tərəfdən unutmaq ki nə infrastruktur təminatı, nə də e, resurs bazası bugünkü gün tam şəkildə e, imkan yaratmır ki, e, həmin avtomobillərin istehsal nöqteyi nəzərdən tam alternativ mənbələrdən istifadəyə keçid reallaşsın və düşünürəm ki, hələ uzun müddət ərzində məhz hibrid avtomobillərin geniş yayılması e, reallığa ə çevriləcək və bu istiqamətdə yayılma sürəti artacaq və hesab edirəm ki, hibrid avtomobillərin yaxın 5 il ərzində bütövlükdə avtomobil bazarında xüsusi çəkisi kəskin şəkildə artmış olacaq. Tam aydındır ki, alternativ enerji ilə bağlı olan və ya elektrik avtomobillərinə keçidə hələ çox zaman var. Ona görə də Azərbaycanda hibrid avtomobillər geniş yayılıb və bu davam edəcək. O açıq qaldı Azərbaycana biz görürük ki son aylar ərzində bu istiqamətdə Azərbaycan da böyük dəyişikliklər var və ilk növbədə taksi xidmətində istifadə olunan avtomobillərin bazarında böyük xüsusi çəkiyə artıq kifayət qədər hibrid avtomobillər malikidirlər. Bu proses dayanıqlı şəkildə davam edəcək və hibrid avtomobillərin istifadəsi hesab edirəm ki, bir tərəfdən enerji daşıyıcılarına qənaəti şərtləndirəcək ki, biz həmin enerji daşıyıcılarının ölkə daxili emal edilməsi üçün şərait qazanmış olacaq. Digər tərəfdən bunun şübhəsiz ki ekoloji üstünlükləri var və eyni zamanda həm də rentabillik nöqteyi-nəzərdən şübhəsiz ki alternativ mənbələrin istifadəsi rentabillikdə müsbət nəticələrə səbəb olacaq və bu həm əhalinin imkanlarının genişlənməsinə, həm də ki enerji daşıyıcıları üzərindən öz fəaliyyətini reallaşdıran taksi xidməti təşkil edən şirkətlərin və fiziki şəxslərin gəlirləri bunun nəticəsində xeyli dərəcədə artmış olacaq. Yere gəlmişkən, hibrid ofislər bu gün və gələcəyin həyat tərzinə bağlı olduğundan, bu sahənin geniş yayılması Azərbaycanda ağıllı şəhər və ağıllı kənd layihələrlə də bağlı olacaq.